Ya Rab bizi məhşur elə məhşərdə əliylə. Biz razıyıq hər bir kədərə dərdə əliylə. Hər kim tanımışsa əlini yəqinə çatmış. Zülmət göz önündən çəkilər pərdə əliylə. Təkdir əli təqvada, imamətdə, qəzada. Yoxdur bir dura bir kimsə bərabərdə əliylə. Allahım, o yerdən bizi hifz eylə ki, orada səslənmir əli səsləri minbərdə əliylə.